Salam əziz məzunlar, hörmətli həmkarlar. Ümid edirəm, hər biriniz yaxşısınız. Ənənəmizə və nizamnaməyə əsasən ABŞ təhsili Məzunlar İctimai Birliyinin idarə heyətinə seçkilərinə namizədliyimi irəli sürmüşəm. Özümü təqdim edeyim, mən İradə Mehdiyeva, 2012-ci il gənc liderliyi proqramının məzunuyam. Artıq 8 ildir ki, bu İctimai Birliyin fəal üzvüyəm. Bu 8 il müddətində demək olar ki, belə bir məqam olmamışdı ki, heç bir layihələrində iştirak etməyim. Ya öz təşəbbüslərim olub və ya digər məzunların təşəbbüslərində iştirak etmişəm. İştirak etməkdə məqsədim ümumilikdə nə olub? Əslində, daha öncəki, hətta gənc liderlik proqramından öncəki fəaliyyətlərim, könüllülük layihələrimiz əsasında, hətta daha öncəki xatırlayıram Glow adında kampın nəzdində o zaman aldığı motivasiyalar, o zamanki məzunların bizə verdiyi tövsiyələr əsasında daha sonra iştirakımı xatırladıqda həmişə düşünürəm ki, öz cəmiyyətimə də, mənim kimi gənclərə də, o zamanki 14 yaşındakı gənclərə də mən necə tövbə verə bilərəm ki, onlar da daha sonra aktiv, motivasiyalı və öz cəmiyyətini sevən bir gənclərə çevirsinlər. Mənim miktab əsas iki məqsədim var. Həm gəncləri, həmçinin miktab bu cəmiyyətə ictimai birliyə üzv olan hər bir məzunu birgə toplama, hər birinə maraqlı ola biləcək layihələr təklif etməkdir. Buna aid də bir sıra layihələr təkliflərim var. İkinci məqsədim isə nəinki məzunlar, çünki istəmirəm ki, bu layihə belə deyək, ictimai birliyi daha dar çərçivədə olsun. Çox istəyərdim ki, digər gənclər də ictimai birliyi tanıyıb daha sonra məzun olsunlar. Və belə deyək, bu da bizim uğurumuz olar. Mən sizin hər birinizi bu təşəbbüsdə mənə dəstək olmağınızı çağırıram. Çox sağ olun, seçkilərdə görüşənə dək.